Qardaş, adı ilə deyəcəm, Nəsib Nuru dəvət edirsiniz efirinizə. Baboşu dəvət edirsiniz. Olmaz ya bu. Bu təbliğat ne bir başa? Bu efirə insanlara bunu məcburi göstərirsiniz ki, bunu göstərir. Efirdə, efirdə... TikTokerlərdir, nəsib? Bəli, bəli, olmaz. Onun öz sosial şəbəkəsində qoy getsin, neynir eləsin də. Qardaş, bunu niyə efirə mənim gözümə, mənim evladım? Bizim yeniyetmə evlatlarımız var, məktəblərdə evlatlarımız var. Olmaz, vallahi olmaz. Dürənlərim axşam mənə bir dənə video atıbdılar. Gördüm ki, Zenfira İbrahimova çıxıb efirdə mənlə danışır ki, niyə bu uşağı efirə çıxartırsınız, nə bilim. Zenfira xanım, yadınıza gəlirsə Zaqatala rayonunda biz görüşmüşdük sizlə, oturub süfrədə çörək kəsmişdik. Siz də hələ məni tərifləmişdiniz ki, çox xoşlayıram bu uşağı, zəhmətkeş uşaqdır, mən tez-tez bu uşağa baxıram. Yəqin sizin indi toylarınız biraz azalıbdır, mənlə danışırsınız ki, sizi biraz tanısınlar, reytinginiz çoxalsın, toylarınız çoxalsın deyə. Heç nə olmaz, danışın. Heç nə demirəm, bir xanım deyə müraciət edirəm Zenfira xanım. İnşallah mən evdə xəstə atama baxan, ailəmə çox bağlı bir insanam. İnşallah o gün olsun ki, mənim ailəmin başına gələnlər, mənim yaşadığım həyat gəlsin sizin başınıza, sizin də uşağınız anasına, atasına baxmaqdan ötürü çıxsın, meymunluq eləsin, pul qazansın, mən də vaxt gəlsin, çıxın mən də efirdə danışım ki, bu uşağı niyə efirə çıxarıbsınız? Mənim günümə qalasınız, elə ailəlikcə hamınız. Mən çəkdiklərimi çəkəsiniz hamınız. Mən necə oradan ora qaçıram, buradan bura qaçıram, atamın bir dənə dərmanını alıram, onu buna calayıram. Məndən betər günlərə qalasınız, məndən danışırsınız deyə. Təkcə siz yox, kim mənim adımı çəkib, məni deyirsə...